Ayşen, bu da sizin evde gaga. Bak, sizin evde, sizin evde, bak böyle. Bu da Yakup Gençler aranızda olan zabordu. Bu da Yakup Genç Kütüsü'ndeyim ben bu dakika. Bu da bak bizim evde dağılmış. Bu da Yakup Gençler'in zaborudur. Aziz kardeşler. Koramur kendi. Bakın. Şerefsiz Ermenilerin yaşıyor hani orada. Dağın başı kardı. Güzellikti. Çanda ne kadar? Burunlarından gelsin onların. Çanda diye bu kafta şu Bu güzellik. zaman Ne özleri yaşayabilirler, ne imkan vermediler, özümüz yaşayak. Ben bunu açanda da bir açtım, açtı he. Bağına bu da bağlanır. Yok özel bağlanır. Özel bağlanır. Yok yok, bir şey özel bağlanır. Ahmet'e vardı, Ahmet'e var mektebin yanı. Geldik. Mantar dağıdı. Mantar dağının aşağısı. Yine bayağı şişimi. Bu da Əhmədova kəndinin özüdür. Baxın, xarabalığa çörüflər hamısı. Heç bir şey yoxdur. Olma oldu da. Heç bir şey yoxdur. Viran qoyublar, viran. Viran qoyublar, viran. Bu da Əhmədova soğan barıdır. Bunu yaşlı uşaqlar bunu bilərlər. İskəndər gəlir, yaxın buranı tanıyarlar. Belə. Bu bizim darvazanın yeridir. Bak darvazamız. Bu bizim darvazamızdır. Bak buradan belə gəlir, buradan belə gəlir. Bak bu Əlşat müəllimin evidir. Bak bu Yaxaqanginin, Yaxaqanginin bu şey qapılarıdır, darvazalarıdır. Bak bunların ara yollarıdır, Yaxaqanginə gedən, Zəhrə xalaya gedən evi. Bak bu Yaqubkinin evidir. Bak bu Yaqubkinin evidir. Sonra baba bu da, bu da Əlşat müəllimin evidir. İndi əsən gir baxanda kafelərin görəyəklər, yəqin tanıyəklər. De bax, o da onun biri, səhv eləmirəmsə, rəhməti Azad əmigilin evi olub yəqin. Bunun yanındakı da Süleyman gilin. Süleyman gilin evi olub. De, o tərəfdə də səhv eləmirəmsə, Seymur əmigilin evidir. Bax, o pəncərəli iki dənə ev. Teoman əmigilin evi də, de bax, orada söküntülü, tam elə bir yəni ki, bizim işinin günündədir. Bak bu da bizim öz evimizdi. Bu da bizim öz evimizdi kaka. Bizim öz evimizdi. Evimizin içinde koz ağacı bitirdi. Koz ağacıdı. Bak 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 böyle. Deyip, bizim alt evimizdi bu bura. Alt evimizde koz ağacı bitirdi. Alt evimizin bu penceresiydi. Bak bu hisse. Bu penceredi. Dağıdı fırtamız. Mən bir dəqiqə çıxıb durmuşam, bu pləkən, üstüvə çıxan pləkənin yerində durmuşam. Belə də, bu evdə, təzə dikilib oluqdur, da bilmirəm kimin evidir. Zəniyə xalacın evinə oxşuyur da, oxşamır da. Ama belə. O evdə, arxadakı evdə, yəqin Elişinin evinə oxşuyur. Deyə bu Yağıb Gini evindən o bir tərəfə də yəqin ki, Yılmar da Gini evidir. Nəticə bax. Akim Əlim Gini evinə doxşuyur bu oxtayın. Bax belə.